Hüceyrə pərdəsinin seçici və daşıyıcı sistemi necə işləyir? İndi həyatı sizə izah etmək üçün hüceyrələrə nəzər salaq. Bakteriyalar tək bir hüceyrədən meydana gəlirlər və dünyada sadəcə ən çox canlıları meydana gətirirlər. Məsələn, mənim bədənimdə təxminən 10 trilyon bakteriyanın yaşadığını söyləyə bilərəm. Bakteriyaların yaşaya bilməsi üçün sahib olduqları maddələri hüceyrə içərisində tutmalıdırlar. Bunun üçün Allah hüceyrə pərdəsini yaratmışdır. Yəni, bir bakteriyanın həyatını davam etdirə bilməsi üçün ən fundamental quruluş hüceyrə pərdəsidir. Misal üçün, içi su dolu bir stəkanı düşünək. Əgər stəkanı bir qapaq olmadan tərs çevirsək, içindəki bütün maye çölə axar. Məhz bakteriyada belədir. Əgər bakteriyanın pərdəsi olmasaydı, içindəki bütün həyatı strukturlar çölə axıb gedərdi. Canlıların ən fundamental quruluşu hüceyrədir və hüceyrənin xarici dünya ilə arasındakı qapı rolunu oynayan membran, yəni pərdə sistemidir. Bu quruluşun ən əhəmiyyətli vəzifəsi xarici dünyadakı mənfi şərtlərin hüceyrə içindəki həssas molekullara zərər verməsinə maneət törətməsi və hüceyrə içi ilə hüceyrə xarici mühitləri arasında seçici bir şəkildə maddə alış-verişini təmin etməsidir. Bəli, məqsəd olduqca sadədir. Hüceyrə pərdəsinin vəzifəsi sanki qorunan bir ev kimi hüceyrə içindəki maddələrin idarəsiz çölə çıxmalarına maneət törətməkdir. Eyni zamanda hüceyrə xaricindəki maddələrin təsadüfi içəri girməsinə mani olmaqdır. Lakin bu quruluş heç də sadə deyil və detallarına endiyimizdə heyrət oyandıran bir dünya ilə qarşılaşarıq. Hüceyrə pərdəsinin molekulyar quruluşu çox kompleksdir. Hüceyrənin ehtiyaclarını yüzlərlə kimyəvi maddə içindən ayıra bilər və yalnız onları içəri alar. Bunun üçün daxil olacaq maddələrin böyüklüyünə görə müxtəlif üsullar istifadə edər. Hüceyrə pərdəsindən keçənlər arasında elektronlar, fotonlar, ionlar və su kimi kiçik molekullar, amin turşusu və şəkər kimi orta boy molekullar və hətta müxtəlif üsullar istifadə edərək keçirilən zülal və RNA kimi böyük molekullar da var. Hüceyrə pərdəsi ehtiyac duyduğu kiçik molekulların hüceyrə pərdəsindən süzülərək keçməsinə icazə verər. Bəzi molekullar hüceyrə pərdəsi üzərindəki zülal kanallarından keçərlər. Bəzi molekullar isə ancaq bir daşıyıcı zülal köməyi ilə keçə bilərlər. Zülalın hüceyrə içinə alınacaq molekulla əlaqə qurması zülalın şəklini dəyişdirər və bu hərəkət molekulun hüceyrə pərdəsindən keçməsini təmin edər. Zülal kanallarındakı hər bir zülalın özünə xas amin turşusu düzülüşü və diametri vardır. Hüceyrə pərdəsi zülalların hansı maddələri daşıyacaqları müəyyəndir və daşıyacaqları maddənin seçimində son dərəcə diqqətli davranarlar. Misal üçün, şəkəri daşıyan sistem amin turşusu daşımaz. Daşıyıcı zülal iki molekulu formalarından və atom saylarından ayıra bilər. Məsələn, eyni atom sayını və kimyəvi qrupları daşıyan iki molekuldan birinin molekul formasında ən kiçik bir həndəsi dəyişiklik olsa, daşıyıcı sistem bunu ayıra bilər və molekulu daşımaz. İnsan hüceyrəsinin mərkəzində nüvə vardır. Hüceyrə nüvəsinin ətrafında da özünə xas quruluşu ilə pərdə vardır. Buranın ayrı bir pərdə ilə qorunmasının səbəbi, insan bədəninin yaşanması üçün lazımlı bütün məlumatları ehtiva edən DNT-nin burada olmasıdır. Bu qiymətli xəzinə diqqətlə qorunar və nüvə pərdəsindən yalnız DNT və zülal istehsalı ilə əlaqədar molekulların keçməsinə icazə verilər. Elm adamları məhzdən burada çox açıq bir möcüzəni kəşf etdilər. Hüceyrə nüvəsi pərdəsindəki maddə, keçməsindən məsul olan məsamə və ya keçidlər içəriyə alınacaq zülalları xüsusi bir amin turşusu düzülüşü ilə tanıyarlar. Hüceyrə pərdəsi pərdədən keçəcək zülalın quruluşu və böyüklüyü ilə maraqlanmaz. Yalnız bu xüsusi şifrə düzülüşünü təsbit edər. Şifrə uyğundursa, məsamə zülalın keçə biləcəyi qədər genişlədilər.
Ancaq məsamələrin zülalların quruluşunu təsbit etmədən, zülalların genişliyini necə bildikləri biologiya dünyasında hələ də həll edilə bilməmiş böyük sirdir. Yalnız hüceyrə pərdəsinə baxdığımızda nə qədər çox məlumatın lazımlı olduğunu görürük. Öz başına cansız, yəni məlumatsız maddələrdən, yəni daşdan, torpaqdan, sudan təsadüfən möcüzə bir quruluşun meydana gəlməsi mümkün deyil.